Hər salam, mənim adım Afadır və mən sizi öz kanalımda görməyə çox şadam. Abunə olmamışsınızsa, abunə olun və köhnə videolarıma baxmamışsınızsa, mən sizə tövsiyə edərdim ki, onlara baxasınız. Çünki orada mən çox faydalı məlumatlarla paylaşmışam. Ona görə buyurun, izləyin. Bugün hava biraz küləklidir, ona görə sizdən üzr istəyirəm. Ola bilsin bu videoda əks olunsun, səsdə hiss olunsun, ona görə... Üzr istəyirəm. Və bugünkü videonun mövzusu və mənim uzun müddətdir ki, video çəkməməyimin səbəbi təcrübədir. Bəli, mən Fransada yox, amma Lüksemburq şəhərində təcrübə keçirəm və bugün mən bu barədə sizə biraz danışmaq istəyərdim. Və düşünürəm ki, bu mövzu təkcə Fransada oxuyan tələbələr üçün yox, ümumiyyətlə Avropada oxuyan tələbələr üçün çox maraqlı ola bilər. Çünki mən bugün bu barədə danışmaq istəyərdim. Yəni, təkcə Fransa barədə yox, ümumiyyətlə, yəni, Avropa ölkələrində təcrübə tapmaq çətindirmi ya yox və bundan sonra iş tapmaq çətindirmi ya yox, yəni bu barədə bugün danışmaq istəyərdim. Əgər siz Fransada oxuyursunuzsa və məhz burada staj tapmaq istəyərdinizsə, o zaman onu bilməlisiniz ki, siz fransız dilini çox mükəmməl bilməlisiniz ki, sizin şanslarınız daha da yüksək olsun. Çünki mənim halımda bu qədər də asan deyildi, çünki mən fransız dilini hələ də bilmirəm və düşündüm ki, Fransada mənim üçün staj tapmaq biraz çətin olacaq və başladım başqa ölkələrdə cürbəcür təcrübə proqramlarını axtarmağa və axtarışımı bir neçə saytlarda eləmişdim. Deməli, bu saytların linklərini mən videonun aşağı hissəsində qoyacaq. Və bunu da deyim ki, ancaq o saytlarda yox, şirkətlərin öz saytlarında da axtarmaq çox vacibdir. Çünki elə olur ki, mən aşağıda qoyduğum linklərdə yəni bütün vakansiyaları tapmaq olmur və çox zaman şirkətlər vakansiyalarını öz saytlarında yerləşdirir. Ona görə, yəni siz istədiyiniz şirkətlərin öz saytlarına girib, orada vakansiyalara baxa bilərsiniz. Və axtarışa başlamamışdan əvvəl, əlbəttə ki, siz CV-ni və cover letter-ı mükəmməl şəkildə hazırlamalısınız ki, yəni sizin uğurunuzun 50%-ni təşkil edəcək bu iki sənəd. Ona görə buna çox ciddi şəkildə yanaşın. Və CV-ni hazırlamaq üçün siz Europass formatından istifadə edə bilərsiniz. Məsələn, mən öz halımda da CV-ni Europass saytında hazırlamışdım və bu çox asan bir şəkildə hazırlamaq olur. Ona görə mən sizə Europass-ı tövsiyə edərdim. Və bu, məsələn, Azərbaycanda olduğu kimi o qədər də asan deyil. Azərbaycanda siz sadəcə e-mail-la öz CV-nizi göndərirsiniz və salam. Burada isə hər şirkətin öz application formaları var öz saytlarında və onu doldurmaq üçün aradasa sizdə 20 dəqiqə ola bilsin vaxt aparacaq və siz 10 vakansiyaya, 20 vakansiyaya yox, aradasa 100 vakansiyaya ola bilsin CV göndərməli olacaqsınız. Çünki burada əksər hallarda, yəni mənim halımda da olduğu kimi, sizə çoxlu mənfi cavablar gələcək. Əlbəttə ki, yəni sizin profiliniz çox belə yaxşıdırsa, ola bilsin, yəni sizin axtarışınız çox asan şəkildə keçəcək və siz çox asan tapacaqsınız siz istəyirdiyiniz təcrübə proqramını. Amma mənim halımda bu biraz çətin idi, çünki mən fransız dilini bilmirəm və Fransada bütün şirkətlərdən mənə demək olar ki, mənfi cavab gəlib. Ona görə mən başqa ölkələrə də CV göndərmişdim və haradasa ola bilsin 100 vakansiyadan çox müraciət etmişdim. Və deməli, bir şirkətdən mənə müsbət cavab gəldi və mən indi dediyim kimi Lüksemburqda təcrübə keçirdim. Və bütün proses haradasa 1-2 həftə çəkdi. Yəni, cavabı da tez aldım və ancaq iki mərhələ idi, bir müsahibə və ikinci müsahibə. Yəni, çox asan keçdi, heç bir texniki suallar verməmişdilər mənə, yəni mənim biliklərimi yoxlamaq üçün və s. və ilaxır. Yəni, ümumi bir müsahibə idi və bilirəm ki, çoxunuzu bu sual maraqlandıracaq, yəni təcrübə proqramları ödənişlidirmi ya yox. Onu deyə bilərim ki, əksər hallarda Avropada təcrübə proqramları ödənişli olur. Amma ödənişin məbləği ölkədən ölkəyə və şirkətdən şirkətə ayrı
ola bilər, yəni dəyişə bilər. Ona görə, yəni mən sizə dəqiq deyə bilmərəm, yəni burada siz nə qədər qazana biləcəksiniz, amma çox hallardan bu ödənişli olur. Burada təcrübə keçib və sonra iş tapmaq realdırmı ya yox? Bu suala mən yenə də sizə bir mənalı olaraq cavab verə bilməyəcəm. Çünki əlbəttə ki, bu yenə də şirkətdən şirkətə dəyişə bilər və sizin belə deyək, profilinizdən asılı ola bilər. Yəni siz özünüzü necə göstərmişsiniz və s. və ilaxır və əgər şirkətdə vakansiya varsa və siz o vakansiyaya uyğun gəlirsinizsə, o zaman əlbəttə ki, sizin şansınız var. Və mənim də indi işləyən bir işçi, o həmin şirkətdə stajyor kimi gəlmişdi, yəni təcrübəçi kimi gəlmişdi və bundan sonra o öz ölkəsinə qayıdandan sonra artıq ona iş təklifi etmişdilər. Yəni belə hallar da olur. Yəni siz ola bilsin ki, burada təcrübə keçib Bakıya qayıdacaqsınız və bundan sonra artıq sizə iş təklifi gələ bilər. Yəni bu artıq şirkətdə vakansiya açılandan sonra bəlli olacaq. Yəni sizin şansınız var ya yox. Əlbəttə ki, siz Avropanın hər hansı bir ölkəsində staj keçsəniz və sonradan bunu öz CV-nizdə göstərsəniz, bu sizin başqa ölkələrdə, başqa şirkətlərdə iş tapmaq şansınızı çox-çox artıracaq. Və ona görə mən sizə tövsiyə edərdim ki, siz Avropada oxuyursunuzsa və sizin təcrübə keçmək yəni imkanınız varsa, mütləq təcrübə tapın, təcrübə keçin. Yəni siz bu işdən çox-çox udacaqsınız. Və bugünlük bu qədər. Sizin hansısa sualınız olsa mütləq kommentlərdə yazın və yeni videoda görüşənə dək. Sağ olun.